Ben bu İsrail'i bayram için hayatımı kurban verdim. Ama ben onu dememiştim çünkü benim torpağımda maradiyorlar ağlayacak. Maradiyorlar hemen adını kestim bayağı. Kasırlar ucağında. Hatta mensukalarında haricen müsallanlar. O bu dimar bulunuyorlar ama benim iktidarım bacağım. Ümidimiz doğardı ki Ramiz Mehdi'nin belki bandasını çektiler kırağa. Uzdan dışında temizleme ameliyatı çoğunuz çekildi. Temizleme ameliyatı çekilmedi. Ölkədə demək olar ki, satılmayan yer qalmayıb. Şəlalələr, meşələr, demək olar ki, hər şey satılıb. Bu sözləri Kanal 13-ə müsahibəsi zaman jurnalist Firuz Həşmov söylüyüb. Sovet dövründə belə mənə hazırçı hakimiyyətin etdiyi zülüm edilməmişdir. Onlar mənim çörəyimə toxunmurdular. Ümid edirdi ki, Ramiz Mehdiyevdən sonra dəyişiklik olar. Amma heç nə dəyişmədi deyə o əlavə edib. Cəmiyyətdə mənəviyyət pozulanda elə də olur. Mənəviyyət onda pozuldu ki, bütün ideoloji işi bunlar tapşırdılar xapukalara, müşfatorlara, vətənin mənafiyyini pula satanlara. Baxın, yenə deyirəm sizə, göylərə baş çəkən villalara, saraylara baxın. Ölkədə satılmayan yer qalmayıb. Şəlalara da satılıb, meşələr də, hər şey satılıb. Bu ölkədə sən yoldan qırağa çıxıb bir ağacın kölgəsində otura bilməzsən ki, gələk bura, qalxın bura, biz sizin yeriniz deyil. Bu deyil. Amma mənim ölkəm ağır nə gündə daxil. Biz ölüm zülümlə qalib gəldik. Kimin sayəsində? Hamı bilir. Nəyin sayəsində? Ona hamı bilir. Amma yenə deyirəm, bak, qorxmadan deyirəm. Ola bilər bu sözdən sonra məni vursunlar. Ola bilər onsuz da məsəl o dəhşətli zülümü ki, mən indiki iqtidardan gördüm. Vaxtıyla mən Sovet hökumətinin birinci düşməni sayılırdım. Ağzıma gələn Leninin əleyhinə deyirdim. Sovet hökumətinin əleyhinə deyirdim. Ama o hökumət mənim çörəyimə toxunmadı. Mən bu İsrail'i bayrağı üçün həyatımı qurban verdim. Ama mən onu deməmişdim ki, mənim torpağımda maradiyorlar ağlayacaq. Maradiyorlar həmin adını kəsdim bayağı. Kəsirlər ucaqlar. Hətta mənşukalarına xaricdən müsallanlar. O bu dimar bulunurlar ama mənim iktidarım bacağım. Ümidimiz vardı ki, Ramiz Mehdi'nin belki bandasını çektiler kırağa. Uzdan dışında temizleme ameliyatı çoğunuz çektiler. Temizleme ameliyatı çektirilmedi. Biz hala ince kadar eşitlemişiz ki, milyonları kapazlamış bu. Aramızda da sürekli bir de tehdit değil ki. Onlardan birisi dar ağacının altına göndersinler.